Hadisə Parisin Kretey rayonunda qeyd alınıb. Məscidin ətrafında tikilən hasar sayəsində olay xəsarətsiz ötüşüb. Hasar isə uçub. Hadisədən sonra sürücü qaçıb. Lakin az sonra polis onu yaxalayıb. Adı açıqlanmayan erməni izahatında hadisəni Fransada radikal islamçılar tərəfindən törədilən terror aktlarının əvəzini çıxmaq istədiyindən həyata keçirdiyini deyib. Hazırda erməni psixoloq nəzarətindədir. Onun əvvəllər bəzi cinayətlər törətdiyi məlum olub. Hadisə zamanı isə o sərxoş olmayıb.